Qarqo Şamil ləqəbli iş adamı Şamil Heydərov Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevlə yaxın şəriklik münasibətlərinə malikdir. Şamil Heydərovun iş adamı kimi yüksəlməsində prezident administrasiyasının keçmiş rəhbərinin böyük rolu olub. Editor TV xəbər verir ki, bu barədə informasiya Editor AS saytına məlumatlı mənbələrdən daxil olub. Mənbə iddia edir ki, Şamil Heydərovun şirkətinə məxsus ümumilikdə 27 hektardan ibarət olan Lökbatanda yerləşən Cənub Qapısı yaşayış kompleksi iş adamı ilə Ramiz Mehdiyevin ortaq şərikliyi ilə tikilib. Bir qədər də dəqiqləşdirsək, kompleksin tikildiyi 27 hektar ərazinin 22 hektarı keçmiş administrasiya rəhbərinin həyat yoldaşı Qalina Mehdiyevanın adına rəsmiləşdirilib. Bu ərazi zamanında Şirin adlı iş adamından müxtəlif yollarla çox aşağı qiymətə alınıb və Mehdiyevin həyat yoldaşının adına keçirilib deyə mənbə iddiadır. İddialara görə bu yaşayış kompleksindəki mənzillər Ramiz Mehdiyevin tapşırığı ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin planına salınıb və dövlət layihəsi əsasında oraya Qarabağ əlilləri və şəhid ailələri köçürülür. Bu zamanda mənzillər real dəyərindən dəfələrlə baha qiymətə dövlət orqanına satılır. İddialara görə bu proses zamanı o zamanki Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovla müavini arasında hədiyəli saat qalmaqalı da yaşanır. Səslənən ittihamlarla bağlı Editor Azın əməkdaşı iş adamı Şamil Heydərovun vəkili Ceyhun Yusifovla əlaqə saxlayıb. Vəkil Qarqo Şamil ləqəbli iş adamı ilə Ramiz Mehdiyevin şərikliyi ilə bağlı iddialarını təqzib edib. Tamamilə yalan və uydurmadır. Şamil Heydərov gör nə vaxtdan Şamil Heydərovdur. O, 5000 nəfərə iş yeri verir. Biz öz sahibkarlarımızı qorumalı, şər böhtandan uzaq tutmalıyıq deyə vəkil Ceyhun Yusifov bildirib. Əli Abuzər, Editor TV.